Fransanın Avropa və Xarici İşlər Naziri Ketrin Kalannanın Azərbaycanın Qarabağ bölgəsini yanlış olaraq Dağlıq Qarabağ şəklində Azərbaycanın daxilində anklav adlandırması Azərbaycanın suverenliyinə və ərazi bütövlüyünə eləcə də bu bölgədən kütləvi etnik təmizlənməyə məruz qalmış azərbaycanlıların hüquqlarına hörmətsizlikdir. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə Ketrin Kalannanın Frans Inter İctimai Radio kanalına müsahibə zamanı Azərbaycana qarşı səsləndirdiyi fikirlər cavab olaraq deyib Onun sözlərinə görə Qaraqabğ bölğəsi Azərbaycanın beynəlxalq səviyyədə tanınmış suveren ərazisi və tərkib hissəsidir. Bununla yanaşı Azərbaycanın öz suveren ərazisində yaratdığı və erməni sakinlərinin artıq şəffaf şəkildə hər iki istiqamətdə keçməyə başladığı Laçın sərhəd nəzarət buraxılış məntəqəsinin guya yolu blokadada saxladığı barədə Fransa tərəfinin iddiasının heç bir əsası yoxdur. Azərbaycan öz sərhədlərinin mühafizəsini və bu sərhədlərdən keçidə ölkə qanunvericiliyinə və beynəlxalq səviyyə... Aviyadə qəbul edilmiş qaydalara uyğun olaraq həyata keçirilir, Ayxan Hacızadə bildirib. Xarici İşlər Nazirliyi Fransa tərəfinə sülhə və sabitliyə xidmət etməyən bu kimi təhrişçi və təxribatçı fikirlərə son qoymağa çağırır.